Deyilir ki, Tanrı sözü, yani Allah'a Tanrı demək və ya Tanrı deyə müraciət etmək olarmı? Ümumiyyətlə, əqidə fəslində Allahın ad və sifətləri tövhidi var. Yəni, tövhidin üç qismi var, yəni üç bölməsi var. Yəni, bu bölmələr Quran-ı Kərimin ayələrindən götürülür. Yəni, rububiyyət tövhidi var. Rububiyyət tövhidi, yəni Allahın xaliq olması, razıq olması, yaradan olması, ruzi verən olması, kainatı idarə etməsi, bunlar rububiyyət tövhidinə daxildir. Yəni, Allahın Rəbb xüsusiyyətlərinə aid olan tövhid etiqadı ilə nə varsa, bağlı varsa, bu rububiyyət tövhidinə bağlıdır. Tövhidin bir qismi var, uluhiyyət tövhidi. Yəni, Allahın ilah olması ilə bağlı olan etiqad. Yəni, Allahın ibadətə, Allaha ibadət etməklə bağlı olan tövhid növü. Yəni, məsələn, sən qurban kəsirsən, nəzir deyirsən, sədəqə verirsən, yaxud namaz qılırsan və s. bu kimi ibadətlər edirsən, bunlar hamısı bağlıdır uluhiyyət tövhidi ilə. Yəni, sən bütün bunların hamısını Allaha aid etməlisən. Bir də var Allahın ad və sifətlər tövhidi. Yəni, bu tövhidin bu növü, ad və sifətlər tövhidi, bu tövhidin əsası Quran-ı Kərimdə olan ayələrdə Allahın zikr olunan, qeyd olunan adların və Peyğəmbərin əsasən sünnəsində, hədislərində gələn Allaha aid olan adların toplumudur, məcmuasıdır. Və bu adlarla Allahı tanımaqdır. Məsələn, Bismillahirrahmanirrahim. Biz bu sözü çox işlidirik, bu ayəni çox işlidirik. Quran-ı Kərimdə hər bir surə Bismillahirrahmanirrahimlə başlayır. Burada deyilən hər bir ad Allahın bir adıdır. Bismillah, yəni Allah, Ər-Rahman, Ər-Rahim. Yəni bu cümlədə, bu ayədə Allahın üç adı qeyd olunur. Allah, Ər-Rahman, Ər-Rahim. Və hər bir ad Allaha aid olan bir xüsusiyyətdir, yəni bir sifətdir. Yəni məsələn, Allah adından Allaha sifət veririk. Yəni, Allahın kim olduğunu biz tanıyırıq ki, adı Allahdır və kimliyi kimdir? Kimliyi də tək ibadət olunandır. Ər-Rahman Allahın adıdır. Rəhman, yəni mərhəmətli. Buradan Allaha sifət veririk. Nədir? Ər-Rahim. Həmsinin Yəni, Ər-Rahmə sifəti. Həmsinin Ər-Rahim adı və ondan da sifət verir Allaha rəhmət sifəti. Yəni, bu cür adlar Allah Subhanahu wa Taala'nın 99 adı bizə məlumdur. 99 ad Allahın adlarındandır və bu adların hamısı da Quran-ı Kərimdə və Peyğəmbərimizin kəlamlarında bir-bir sadalanmışdır. Amma bu adların içərisində Tanrı adı yoxdur. Tanrı deyə bir ad Allahın adı yoxdur. Yaxud Xoda sözü məsələn. Xodavənd və ya Xoda fars dilində məsələn istifadə olunur. Bu ad da yoxdur Allahın adları içərisində. Yaxud məsələn ruslar Bog deyirlər, ingilislər Qad deyirlər. Yəni bunlar hamısı nədir? Bunlar heç biri Allahın adlarının içərisində yoxdur. Ona görə alimlər qayda qoyublar ki, əgər bir ad ifadə olunanda həmin ifadədə Allahdan başqası nəzərdə tutulmursa, Allahdan başqası ehtimal olunmursa, o adla Allaha müraciət etmək olar. Yəni, məsələn, Rus Bog deyəndə əgər Allahdan başqasını nəzərdə tutmursa və eşidən insan burada Allahdan başqasının nəzərdə tutulmadığını başa düşürsə, o adı deməkdə problem yoxdur. Yəni, Rus məsələn deyə bilər ki, Moy Bog, mənim Allahım deyə bilər və ya mənim Tanrım deyə bilər. Bizim dildə də Tanrı sözü Allahdan başqa bir məna ifadə etmirsə, onu işlətmək olar Allah haqqında. Amma yox, əgər ehtimal olunur ki, burada həm Allah həm də başqa bir varlığa bu ad verilə bilər, o zaman o işlədilməz və bizim dildə Tanrı sözünü işlətməmək daha yaxşıdır. Yəni, Allaha Tanrı deyə müraciət etməmək daha yaxşıdır. Çünki Tanrı ehtimal olunur, qədim türklərdə ilahlar olub, öz ilahları olub, yəni bilirsiniz ki, onlar bütpərəstliyə istahiş ediblər İslamdan əvvəl və onlar Tengri deyə öz ilahları olub, ona çağırırlar həmişə və bizim dildə yuvarlaqlaşıb, bizim ləhcədə Tanrı deyilib. Ehtimal olunduğuna görə yaxşıdır ki, Allaha Tanrı deyə müraciət etməyəsən
Və bizim dildə elhamdülillah Allahın adları bizə məlumdur. Məsələn, hər bir məqamın öz adı var Allaha çağırmaq üçün. Məsələn, əllərini qaldırıb dua edəndirsən, ya Allah, ya Rahman, ya Rahim. Allahın bu adlarını çağırırsan, ya Tevvab, günahlarının bağışlanmağını istəyirsən, ey tövbələri qəbul edən Allah, ya Ət-Tevvab. Və bu cür Allahın bütün adları, hər bir adın da öz mənası var və o mənaya uyğun da Allaha müraciət olunur. Və adlar, Allahın adları sual oluna bilər. Kimsə deyə bilər ki, nə üçün Allahın 99 adı var? Ona görə ki, Allah Taala yaradandır. Və Allah Taalanın hər bir adı onun yaradılışı ilə bağlıdır və onun əzəməti ilə bağlıdır. Və Allah Taala öz adlarını insanlara öyrədib ki, insanlar bu adlarla Allaha yaxınlaşsınlar. Yəni, biz həyatda da belədir. İnsan kiməsə bir yaxşılıq etmək istəyəndə və ya kiməsə bir yol tapmaq istəyəndə görürsən, onun xoşuna gələn üsuldan istifadə edir. Yəni, sən məsələn, övladını çağıranda onun ən sevdiyi adla çağırmalısan. Ən istədiyi bir xoş adla çağırmalısan ki, ona müraciət edə biləsən. Və ya özündən böyüyü, ata, ana, baba, nənə və s. və axır. Yəni, ünsiyyətində sən xoş bir şey axtarırsansa, həmçinin də insan da Allahla ünsiyyətində, Allah ilə olan münasibətində Allahın bu adlarından istifadə edib Allaha yaxınlaşa bilər. Bu da dinimizin mərhəmətindəndir ki, Allah subhanahu ta'ala bu qədər gözəl adları var, biz onlarla Allaha dua edə bilərik. Bir dənə də cümlələrdə qardaşlar deyir, bilməyən deyir, cümə mi var? Aha. Demək olar mı yoxsa? Qardaş soruşur ki, bəs cümə mübarək demək olar mı? Yəni cümə günü müsəlmanlar bir-biri ilə qarşılaşanda yaxud WhatsApp-da, qruplarda və ya şəxsi mesajlarda görürsən, kimsə kiməsə bir şəkil göndərir, üstünə yazıb cümə mübarək, yaxud yazır ki, cümə mübarək. Görüşürsən, deyir ki, qardaş, cümə mübarək olsun. Bu cür demək olarmı? Biz baxsaq Peyğəmbərimizə və onun əshabələrinə, tələbələrinə, onlar bir-birinə belə təbrikləşməyiblər. Yəni, heç bir sahabəyə cümə mübarək olsun deyə müraciət etməyib. Ona görə biz də bu cür təbrikləşmə etməməliyik. Çünki bu Peyğəmbərimizin təlimində yoxdur. Təlimdə yoxdursa, demək ki, bu dində artıq bir şeydir, əlavə bir şeydir. Yəni, ona görə bu cür təbrikləşmək və ya buna adət etmək...